Emekler Artist Nigar Şabanova ile Azerbaycan Devlet Akademik Opera ve Balet Tiyatrı arasındaki galmagal daha da büyüyüp. Akşam az haber verir ki sənətçi her şey dahil verilişinde tiyatrın Leyli ve Mecnun'un tamaşasında Leyli obrazını oynamak için ondan 4000 manat rüşvet istediğini iddia edip. Bu defa ise Nigar yine de programa telefonla bağlanarak halk artisti Gülyanak Məmmədova'nın da pulla söz gedən obrazı oynadığını söyləyib. Eşitmişəm ki, Gülyanak Məmmədova pul verib, Leyli və Məcnun tamaşasında oynayıb. Gülyanak xanımın sənət stajı qədər mənim yaşım yoxdur. Onun qazancının yarısını qazanmıram. Mənim yaşım o deyil ki, hər dəfə gedim 3-4 min verim və Leyli oynayım. Mənə maraqlısı odur ki, niyə indi oynayan digər gənclər pul ödəmir, Nigar ödəməlidir. İllərdir susuram, amma indi məsələni qaldıracağım. Bura dövlət teatrıdır, özəl klinika deyil. Bir dəfə operada Leyli oynadım, uğurlu da alındı. Onda mən pul ödəməmişdim, sonradan pul istədilər.